Paylaşımı görürsünüz mü? Nerede? Allah yaxşı. Başlayalım. Aha, üzülür sayın müəllimlər, texniki problemlere göre. Bir de geçen defa biz danışmışdıq sizlə Mendeleyev Clapeyron təliyi üzerinden müəyyən bir hesablamalar aparmışdıq. Və bildiyiniz kimi biz bu təlimlerde əsasən bizim orta təhsil məktəblərində olan proqramla üst-üstə düşməyən məqamlar üzerinde dayanırıq. Yəni aydın məsəl ki, olimpiadalarda bizim orta təhsil məktəblərinin proqramına uyğun kifayət qədər suallar düşür. Demək olar ki, elə sualların, yəni 30 düşen sualın haradasa bir 18-i, 20-si mərhələdən asılıdır. Məsələn, birinci mərhələdə əsasən hamısı, yarın finalda əsasən bir 70%-ı, 60-70%-ı orta məktəb proqramından düşür. Amma bəzi materiallar vardır ki, onlar elə mövzulardan düşür ki, onlar bizim orta məktəbdə tədris olunmur və ya o səviyyədə tədris olunmur. Hansı ki, belə deyək də, qabaqcıl ölkələrinin, Avropa ölkələrinin, beynəlxalq məktəblərinin tədris proqramına bu materiallar daxildir. Ona göre de biz esasen bu tipli suallar üzerinde, bu tipli mövzular üzerinde dayanırıq ve bugünkü görüşümüzde, təlimimizde ile bu istiqamette olacaktır. Biz kesin efendim Mendeleyev Clapeyron təliyi üzerinden bir sıra hesaplamaları elədik. İndi hal-hazırda o hesaplamalardan bir neçəsini devam etdirib növbəti hesaplamalarımıza keçəcəyik. Səhv edəmirəmsə bu tapşırığı kesin defa etməmişdik. Tapşırıqla kısa şekilde bir tanış olaq, zəhmət olmasa. Gəlin tapşırığı bərabər həll eləyək. Bizə lazım olan məlumatları da tapşırıqdan götürək. Deməli, bizə verilibdir 5 litrlik qab. B bərabərdir 5 litrə. Bundan sonra verib temperatur 25 dərəcə Selsi. Bizə keçən dəfə də dedik, temperaturu mütləq temperaturu kelvinə çevirməkdən ötürü. Deməli, 273-ün üzərinə 25 dərəcə Selsi gəlirik. Bu da olacaq 298 Kelvin. Növbəti təzyiqə baxırıq. Təzyiqə 3.6 atmosfer təzyiq verib ilkin qaz qarışığı üçün. 3.6 atmosfer təzyiq. Və PV bərabərdir. N RT düsturundan biz burada artıq mol sayını, qarışığın ilkin mol sayını hesablaya bilərik. Buradan N bərabərdir. PV bölünsün RT-yə. Və hər bir kəmiyyətin yerinə öz qiymətlərini yazsa, 5 vurulsun 3.6, bölünsün 298 və R-in də yerinə 0.1082 yazırıq. Bərabərdir. Gəlin bu hesablamanı eləyək. 5 vurdu 3.6, bölünsün 298, bölünsün 0.82. Təxminən 0.74 belə bir şey oldu. 0.174 mol oldu. İndi gəlin təliyimiz üzrə hesablama aparaq. N10 üstə gəl O2. N12 reaksiyası baş verir. N12 alınır. Əmsallaşdırırıq. Və buradan göründüyü kimi, mən indi bilmirəm qarşıqda nə qədər NO var, O2 var. Və məndən başlanıcı qarşıqda NO-nu soruşur. NO-nu A ilə işarə eləyirəm. Oksigeni də X-a ilə işarə eləyirəm. NO2 başlanıcı qarşıqda yoxdur. İndi X başlanıcı qarşıqda oksigen tam sərf olunur. Oksigen tam sərf olunur. Bu bizim üçün ipucu olur. Bunda oksigeni X mol sərf eləyirəm. NO-nu isə 2x mol sərf eləyirəm və bu zaman 2x molda NO2 əmələ gəlir. NO olur A çıxılsın 2x
Oksijen olur 0. NO2 olur 2x. Şimdi alınan karşılığı son karşılığın mol sayını tapıram. Burada verilib de A çıxılsın 2x. Üstüne gel 2x. O da beraber oldu A'ya. Yani göründüğü kimi son karşılığın həcmi başlangıçta götürdüğümüz karşılıkta olan NO'nun həcminə bərabərdir. Hansı ki elə bizdən də məsələnin şərtində başlangıç karşılıkta olan NO'nun mol sayını soruşur. Ve yani biz burada A'nın qiymətini tapmış olsa, bu da olacaq NO'nun qiyməti. Onda belə bir bundan istifadə edelim. 0,74 mol olanda karşılık təzyiq olur. Deməli 3,6 atmosfer. 3,6 atmosfer olur. Ve bildiğimiz kimi mol sayıyla təzyiq mütənasib olduğuna göre mən tapa bilərəm ki x mol karşıya uygun gelir qabdakı sonraki təzyiq. Yəni 2,4. Buradan x bərabərdir. Deməli 0,74'ü vururam 2,4'ə və bölürəm 3,6'ya. 0,74'ü vurdum 2,4'ə böldüm 3,6'ya. O da olur təxminən 0,49 və 3 dövrdə davam edir. 0,49. Baxırıq cavaba. Cavab olur A bəndi. Başqa bir tapşırıqla tanış olaq. Zəhmət olmasa tanış olun, sonra bərabər həll edək. Aha, gəlin məsələni həll edək. Demək, sabit həcmli iki qab verilmişdir. Birinci qab üçün verilənlərə baxaq. Qab 1. Temperatur 0 dərəcə Selsi verilmişdir. Yəni qabın qazının temperaturu 0 dərəcə Selsidir. Yəni 273 Kelvin. Qabın həcmi, birinci qabın həcmi V1 10 litrdir. Sonra qabda olan təzyiq verilmişdir birinci qabda 600 mm civə sütunu. Onu da atmosferə çevirmək üçün 600-ü bölürəm 760-a. Bərabərdir. 600-ü 760-a böləndə şu 0,8. 0,8 atmosfer. Bu şəkildə olacaqdır. İndi 25 dərəcə Selsi. 25 dərəcə Selsi də deməli qabın həcmi hər bir qabı 25 dərəcə Selsiyə gətiririk. 25 dərəcə Selsi o deməkdir ki 298 Kelvin. Ona görə də yazıram 0,8 bölünsün P2. Bu da P1 idi. O da bərabərdir 273 bölünsün 298. Yəni P1 bölünsün P2 bərabərdir T1 bölünsün T2 düsturundan. Buradan P2-ni 0, baxaq deməli 0,8-i vururuq 298-ə və bölürük 273-ə. Belir 0,87 təxminən. 0,87 hatta 3 də var və s. atmosfer. Deməli onda mən birinci qabda olan qazı 0 dərəcə Selsiyədən 25 dərəcə Selsiyəyə gətirəndə onun təzyiqi 0,8-dən 0,873-ə dəyişdi. Gəlin ikinci qaba baxaq. İkinci qab üçün də verilənlərə baxaq. Temperatur verilib 50 dərəcə Selsi. Yəni T1 bərabərdir 50 üstə gəl 273 olacaq 323 Kelvin. Sonra V1 bərabərdir 5 litr. Və atmosferdə P1 bərabərdir 2 atmosfer. 2 atmosferdir buradan. Və indi gəlin yenə 25 dərəcə Selsi də. Yəni
298 Kelvin'de alınan təzyiqi, yəni 50 dərəcə Selsiyə gətirəcəm və orada olan təzyiqi tapacaq. Yenə eyni qayda ilə P1 bölünsün P2 bərabərdir T1 bölünsün T2. Yəni 2 atmosferi böləcəm P2-yə bərabərdir 323-ü bölürəm 298-ə. Buradan P2 bərabərdir, gəlin tapaq. Deməli 298-i vurdum 2-yə, böldüm 323-ə. 1,85 aldım təxminən. 1,845 atmosfer. İndi gəlin baxaq. Demişdik ki, iki qabı qarışdıranda onların alınan yekun təzyiqi üçün P1 V1 üstə gəl P2 V2 bərabərdir. P son V son düsturu keçərlidir. Onda baxıram. Birinci qabda 0,873-ü vurdum 10 litrə. Üstə gəl 1,845-i vururam 5 litrə. Bərabərdir. 2 qab birlikdə olacaq 15 litr. Vurulsun P son. Buradan gəlin P sonu tapaq. Böləcəm 15-ə. Digərlərini toplayıram. Deməli 0,873-ü 10-a vuranda edir 8,73. 1,845-i də 5-ə vuraq. 1,845-i 5-ə vurduq. 9,225 belə deyək. 9,23 yazaq. 9,23. Aha. Bunları topluyuruq. Və bölürük 15-ə. Bu zaman alırıq 1,197. 1,197. Və göründüyü kimi cavabımız olacaq. Yuvarlaqlaşdırsaq 1,19. Cavab olacaq D bəndi. Başqa bir tapşırıqla tanış olaq. Siz tanış olun, zəhmət olmasa sonra bərabər həll edək. Aha, indi gəlin bərabər həll edək. Deməli, iki qaz verilibdir. Qaz qarışığında azot və oksigen var. Deməli, burada istifadə edəcək PV bərabərdir. NRT düsturundan yenə də. Və burada sıxlıq var. Keçən dəfə də buna aid olan tapşırıqla eləmişdik. Əgər biz bu düstura sıxlıq gətirmək istəyiriksə, N-in yerinə yazırıq. N bölünsün böyük M. Yəni PV bərabərdir M bölünsün böyük M vurulsun RT. M ilə V-nin yerini dəyişirəm. PM bərabərdir M bölünsün V RT. Və burada M bölünsün V sıxlıq olduğuna görə Rho RT olur. Yəni artıq biz Mendeleyev-Clapeyron təliyinə sıxlığı gətirib ona aid olan hesablamada eləyə bilərik. Buradan sıxlıq Rho bərabərdir olacaq PM bölünsün RT-yə. Gəlin hər bir qazın ayrı-ayrılıqda belə deyək, miqdarını hesablayaq. Bizə verilib həcmcə 80%. N2 qazını, məsələn 1 mol götürsəm, 1 mol götürsəm, onda N2 qazını, onda 0,8-i vururam 28-ə. 0,8-i vururam 28-ə. Eləyir 22,4 qram. İkinci oksigen qazı var. O da 20%-dirsə 0,2-ni vururam 32-yə. O da eləyir 6,4 qram. Baxın ki, qarışığımız eləyir 1 mol. Yəni 28,8 qram. 28,8 qram eləyir. İndi gəlin buradan təzyiqi tapaq. Təzyiq bərabərdir. P-nin yerinə yazıram 1. Çünki məsələn şərtində 1 atmosfer verib. Vurulsun. 28,8 molyar kütlənin yerinə yazıram. 28,8 bölünsün erin yerinə 0,1082 vurulsun temperaturun da yerinə 25 dərəcə Selsi verdiyinə görə 298 Kelvin yazıram. Bərabərdir. Baxaq.
28,8'i böldüm 0,082'ye, bölürüm 298'e. 1 tam %18. Böyle bir şey. 1 tam %18 atmosfer. Baxıram cevap C bəndi. 1 tam 179. Başka bir tapşırıqla tanış olaq. Siz de tanış olun. Sonra beraber baxaq. Aha. Demek tapşırıqda yenə sıxlıq olduğuna göre çıxartdığımız düsturdan Pm bərabərdir. Rho RT düsturundan istifadə edirik. Ve bu zaman M bizden neyi soruşur? Qazın molyar kütləsini. M bərabərdir. Rho RT bölünsün P'ye. Rho'nu verib 1 tam 87 vurulsun. R'e 0 tam 0,82 vurulsun. Temperaturu 30 derece Celsius verib 273'den topladıqda 303 Kelvin eləyir. Ve onu da bölürük təzyiqə 1 atmosferə. Baxırıq 1 tam %87 vurulsun 0 tam 0,82 vurulsun 303. Bərabər olur 46 tam 10'da 5 təqribən. Görünür ki 46 tam 10'da 5 olan cevap A bəndidir. Deməli nəzərdə tutduğumuz belə deyək də tapşırıqlar bunlar idi. Hansı ki Mendeleyev-Klaypeyron tənliyi ilə əlaqəli nəzərdə tutduğumuz tapşırıqlar. İndi artıq yeni paylaşımı edəcəm və ondan sonra davam edəcəyik. Eşidirsiniz səsimi yəqin ki paylaşımımızı görürsünüz. Gəlin müəyyən qədər pH və pOH anlayışlarla tanış olaq bizdən. Deməli pH və pOH anlayışları bilirsiniz ki bizim orta məktəb kursunda buna aid olan sadə bir məlumatlar verilir. Sadə məlumatlar ondan ibarətdir ki, yəni biz bilirik ki bir neçə mühit var.
Ah, özür istedim. Deməli, pH ve pOH anlayışı hakkında kısa bir məlumat verin size. Deməli, məlumunuz olduğu kimi bizim orta məktəb kursunda pH ve pOH anlayışı hakkında sadə məlumatlar verilir. Sadə məlumatlar ondan ibarətdir ki, deməli, pH mühit, üç cür mühitdən söhbət edirik biz. Üç cür mühitdən söhbət edirik. Neytral mühitdən, sonra turş mühitdən və əsasi mühitdən. Neytral mühitdə pH bərabər olur 7-yə. Turş mühitdə pH kiçik olur 7-dən. Yəni 1-7 aralığında qiymətlər alır. Əsasi mühitdə isə pH böyük olur 7-yə. Və pH isə 0-14 aralığında qiymətlər alır. 0 və 14 aralığında qiymətlər alır. İndi buradan bu pH'ın 7 olmağı veya böyük 7, kiçik 7'de, böyük 7'de yani turş mühit, kiçik 7'de turş mühit, böyük 7'de əsası mühitin olmasından gəlin baxaq. Deməli, birinci bilirik ki, su zayıf elektrolitdir veya hətta ona biz qeyri-elektrolit deyə bilərik ve su iyonlarına disosiasiya edir. A, OH mənfiyə. Və bu prosesin dissosiasiya sabiti təxminən 1,8 10 üstü mənfi 16'ya bərabərdir. Və buradan dissosiasiya sabitini tapmaq üçün dissosiasiya sabiti K bərabərdir. H müsbət vurulsun OH mənfi olduğunu nəzərə alsaq bölünsün H2O. Buradan biz H2O'nun qatlığını hesablaya bilərik. Deməli, təmiz sudan söhbət gedirsə, 1 litr sudan söhbət gedirsə, 1 litr suyumuz 1000 qramdır. 1000 qram suyunda burada da qatlığı tapmaq istəyiriksə, yəni suyun qatlığını, yəni belə biraz qəribə çıxır, suda suyun qatlığını tapmaq istəyiriksə, onda 1000 qramı əvvəlcə çeviririk mol sayına. 1000-i bölürük 18-ə və onu da o da eləyir. 1000 bölünsün 18 bərabər təxminən 55,6. 55,6. Onda qatılığın yerine bu qiymətləri qoysaq onda 1,8 vurulsun 10 üstü mənfi 16 bərabərdir. H müsbət vurulsun OH mənfi. O da bərabər bölünsün. Deməli 55 tam onda 6'ya. Buradan H müsbətlə OH mənfinin hasilinə baxırıq. Aha, bu olacaq. Təxminən 1,8-i 55,6'ya vuranda eləyir təqribən 100. Vurulsun 10 üstü mənfi 16. Buradan da 100'ü 10 üstü mənfi 10 üstü 2 şəkildə yazsaq. H müsbət vurulsun OH mənfi bərabər olur 10 üstü mənfi 14-ə. Bax, bu adlanır suyun iyon hasili. Yəni istənilən məhlulda H müsbətlə OH mənfinin hasili sabit olub 10 üstü mənfi 4-ə bərabərdir. İndi aydın məsələ, yəni bizim məhlulumuzda əgər H müsbət və OH mənfi iyonların qatılıqları bir-birinə bərabərdirsə, yəni söhbət neytral mühitdən gedirsə, 10 üstü mənfi 14-ü bölürük 2-yə. 10 üstü mənfi 7 mol, mol bölünsün litr olur H müsbət iyonların qatılığı. 10 üstü mənfi 7 mol bölünsün litr isə olur OH mənfi iyonlarının qatılığı. İndi buradan aydın məsələdir ki, 10 üstü mənfi 7 rəqəmi ilə işləmək uyğun deyil. Yəni müəyyən bir şkala tərtib edirəmsə, 10 üstü mənfi 7 rəqəmi ilə işləmək uyğun deyildir. Və ona görə də deməli tövsiyə olunur ki, tam rəqəmlərlə işlənsin. Bu səbəbdən bir göstərici kimi H müsbət iyonlarının loqarifminin mənfi qiyməti, əks loqarifmi götürülür. Bu da olacaq mənfi, bunu da işarə edirik biz pH ilə. Loqarifma 10 üstü mənfi 7. O da 7-yə bərabərdir. Deməli, pH bərabərdir 7 olanda bu neytral mühit olur. Eyni şeyi biz pOH da deyə bilərik. pOH ile işarə edə bilərik. Mənfi loqarifma OH mənfi və
beraber olur. Menfi logaritma yine 10 üstü menfi 7. O da 7. Yani göründüğü gibi biz iki anlayışla tanış olduk. pH anlayışı ve bir de pOH anlayışı. Hansı ki neytral mühitte her ikisi 7'ye beraber oldu. Düz değil. pH'tan daha çok istifade olunur. pOH'tan çok istifade olunmur ama esaslar için, görevler için pOH anlayışından da istifade olunur. Lakin biz görürük ki, mesela H müsbət iyonunun qatılığı 10 üstü mənfi 7'den aşağı olarsa, mesela H müsbət iyonunun qatılığı daha doğrusu yuxarı olarsa, mesela 10 üstü mənfi 6 mol bölünsün litrdir. Burada onda olacak pH beraberdir. Mənfi logaritma H müsbət beraberdir. Mənfi logaritma 10 üstü mənfi 6'ya, o da 6'ya beraberdir. Göründüyü kimi H müsbət iyonlarının qatılığı arttı. H müsbət iyonlarının qatılığının artması nə deməkdir? Mühit turşu xasiyyədir. Və pH-ın qiyməti isə azaldı. Yəni göründüyü kimi mənfi loqaritm olduğuna görə əks asılılıq oldu. Turşuluğun H müsbət iyonlarının qatılığı artanda o pH-ın qiyməti azaldı. Və ya biz H müsbət iyonlarının qatılığını 10 üstü mənfi 8 götürsək, 10 üstü mənfi 8 götürsək, burada pH bərabərdir. Mənfi loqaritma 10 üstü mənfi 8, o da bərabər olacaqdır 8'e. Göründüyü kimi OH iyonlarının qatılığı artanda qatılar azalacaq. Göründüyü kimi H iyonlarının qatılığı azaldığına görə pH-ın qiyməti də artır, 7'den böyük olur, 8'e beraber olur. İndi buna aid olan bir tapşırığa baxaq, başka bir tapşırığa baxaq. Məsələn, 10 üstü mənfi 4 molyar qatılıqlı natrium OH məhlulunun pH-ını hesablayın. Buradan 10 üstü mənfi 4 olacaq OH iyonlarının qatılığı. OH mənfi bərabərdir 10 üstü mənfi 4 olacaq və biz buradan pOH-ı hesablaya bilərik. pOH bərabərdir mənfi loqaritma 10 üstü mənfi 4 olacaqdır. O da bərabərdir 4-ə. pOH 4'tür ama bizden pH istenir. Onda buradan pH beraberdir. Daha doğrusu pH üste gel. pOH beraberdir 14'e. Buradan pH beraberdir 14 çıxılsın. pOH o da beraberdir 14 çıxılsın 4'e. Yani 10'a beraberdir. Demek onda bu məhlulda pH'ın qiyməti, özür istəyirəm burada. Deməli, pH-ın qiymətini, biz pOH-ın qiymətini 4 tapdıq, bəli, pH-ın qiyməti 10 olur, yəni əsası mühit olur. Başqa bir misala gəlin baxaq. 2 vur 10 üstü mənfi 7 molyar qatılıqlı H-klor məhlulunun pH-ını hesablayın. Artıq bu tipli rəqəmlərdən pH-ı və ya pOH-ı hesablayanda, konkret olaraq burada bizim, belə deyək, loqaritmanı hesablayan kalkulatora ehtiyacımız olur. Yəni daha şagirdlərə də tövsiyə eləmək lazımdır ki, yəni onlar kalkulyatordan istifadə edəndə aldıqda daha yaxşı imkanları olan, loqaritmanı hesablamaq imkanı olan kalkulyatorlardan istifadə eləsinlər. İndi burada baxırıq. H müsbət iyonlarının qatılığını bizə veribdir 2 vur 10 üstü mənfi 7 şəklində. 2 vur 10 üstü mənfi 7 şəklindədir. Və buradan bizdən H-klor məhlulunun pH-nın hesablanmasını istəyir. Və buradan biz baxırıq. pH bərabərdir. Mənfi loqaritma H müsbət. O da bərabərdir. Mənfi loqaritma 2 vur 10 üstü mənfi 7'ye. Buradan deməli bunu belə də yaza bilərik. Mənfi loqaritma 2 üstə gəl loqaritma 10 üstü mənfi 7 bərabərdir. Buradan mənfi. Loqaritma 2. Artıq biz bunu kalkulatordan tapırıq. 2'nin loqaritması təqribən 0 tam 10'da 3'e bərabərdir. Üstə gəl 10 üstü mənfi 7'nin mənfi loqaritması isə mənfi 7'ye bərabərdir. Bərabərdir. Mötərizənin qarşısında mənfi olduğunu nəzərə alsaq. Mənfi 0 10'da 3.
Üstəgəl 7 olacaqdır. Bu da olacaq 6,7. Yəni göründüyü kimi H müsbət ionlarının qatılığı 10 üstü mənfi 7-dən çoxdur. pH-in qiyməti isə 6,7-yə bərabərdir. Tamam eləyək. 2 məhlul verib bizə. pH bərabərdir 3 olan 20 ml H xlor məhlulu və pOH bərabərdir 3 olan 30 ml natrium OH məhlulları qarışdırılır. Və alınan məhlulun pH-ını müəyyən eləməliyik. Deməli, əvvəlcə baxırıq. pH bərabərdir 3. O deməkdir ki, H müsbət ionlarının qatılığı 10 üstü mənfi 3-ə bərabərdir. Yəni 0,01, 0,01. Deməli, 0,1 mol bölünsün litr. pH bərabərdir, pOH bərabərdir 3. Bu da demək ki, daha doğrusu pOH bərabərdir 3. Bu da o demək ki, H müsbət OH mənfi ionlarının qatılığı, o da 10 üstü mənfi 3-ə bərabərdir. Yəni 0,1 mol bölünsün litrdir. Amma məhlulların qatılıqları fərqli verib 20 ml, 30 ml. Üstürümüz var, C bərabərdir, nü bölünsün V. Burada C-nin qatılığını tapdıq. V-nin həcmi bilirik. Və ona görə də nü bərabərdir. CV düsturundan istifadə edib. Hər bir ionun mol sayını tapaq. H müsbət ionlarında olacaq 0,1 vurulsun. 20 ml-də 0,02 şəklində yazırıq. Bərabərdir. Burada olacaq. Deməli, bunu birincini yazırıq. 10 üstü mənfi 3 şəklində. O da olacaq 2 vur 10 üstü mənfi 2 şəklində. Yəni 5 vur 10 üstü mənfi 2 olacaqdır. Mol olaraq. İkinciyə baxırıq. pOH-da 0,1 vurulsun 30 ml-dir. 0,3 olacaq. Bərabərdir. Burada da 10 üstü mənfi 3-ü 3 vurulsun 10 üstü mənfi 2 yazacağıq. Bu da olacaq. Üstdəki üzr istəyirəm, burada biz 2-dir, 5 yazmışıq, 2 olacaq. 2 vur 10 üstü mənfi 2, aşağıda olacaq, 3 vurulsun. 10 üstü də 5 olacaq. 10 üstü 5, bəli, bunlar dəyişik yazmışam. 2 vur 10 üstü mənfi 5-dən, 3 vur 10 üstü mənfi 5 mol olacaqdır. İndi natriumdan, H-xlorla natrium OH arasında gedən reaksiyada, natrium OH-la H-xlor arasında gedən reaksiyada, natrium xlorid üstə gəl H2O alınır. Qısa ion tənliyi OH mənfi üstə gəl H müsbətdir. Alınır H2O. Və buradan OH mənfinin deməli mol sayını, OH mənfinin mol sayını götürsək başlanğıc 2 3 vurulsun 10 üstü mənfi 5 və H müsbətin mol sayında 2 vurulsun 10 üstü mənfi 5 şəklində götürürük. 1-in 1-ə nisbətinə reaksiyaya girindiyə görə OH tam sərf olunmur. Olacaq 10 üstü mənfi 5. Amma H müsbət ionları tamamilə sərf olunur. Və olacaq 0. Və beləliklə göründüyü kimi məhlulda OH mənfi ionlarının qatılığı H müsbət ionlarının qatılığından daha çox olacaqdır. Və nəticədə bu da məhlulun əsasi mühit olmasına səbəb olacaqdır. İndi buradan biz pOH-ı tapa bilərik. pOH bərabərdir. pOH bərabərdir. Mənfi loqarifma. Hə, əvvəlcə gəlin onda onun qatılığını da tapaq. Bu bizim tapdığımız 10 üstü mənfi 5 mol sayıdır. İndi gəlin bunun əvvəlcə qatılığını tapaq. 10 üstü mənfi 5-i 10 üstü mənfi 5-i bölürük ümumi qarışığın həcminə. 30 üstə gəl 20 litr, 50 ml 0,05 olacaqdır. Və bunu da bir şəkilində yazsaq, 1-i bölürəm. 1-i bölürük 0,05-ə eləyir 20. 20 vur 10 üstü mənfi 5. Bu da demək ki, 2 vurulsun 10 üstü mənfi 4-ə bərabərdir. Yəni bu olacaq. OH mənfi ionlarının məhlulda qatılığı. Burada pOH bərabərdir mənfi loqarifma 2 vur 10 üstü mənfi 4 və
bərabərdir. 2-nin loqarifmasını bayaq dedik 0 onda 3 və 10 üstü mənfi 4-ün loqarifması isə olacaqdır. Deməli 4 plus 4 olacaq. O da olacaq 4-dən 3 çıxanda qalacaq 3 tam onda 7 olacaq pOH-ın qiyməti. Bizdən isə pH-ın qiyməti soruşulur. pH bərabərdir 14-dən 3 tam onda 7-ni çıxanda qalır 10 tam onda 3. Cavabımız olur Y bəndi. Yəni göründüyü kimi çətin belə bir tapşırıq deyil. Sadəcə olaraq müəyyən bir hesablamalar eləmək lazımdır. Müəyyən qədər vərdiş eləmək lazımdır bu tipli tapşırıqlara. Üzr istəyirəm, bir söz deyə bilərəm. Buyurun, buyurun. Zəhmət olmasa bundan əvvəlki bu pH, pOH-a qədər olan sualları çevirə bilərsiniz bir dənə skrinəyə. Bunların videosunu qoyurlar şeyə. Bu təlimin videosu var YouTube-da. Birinci təlimin videosunu qoymuşdular, ikincini bilmirəm. Yəni üçüncünü də qoyacaqlar, oradan da rahat istifadə edə bilərsiniz. Biz bu tipli tapşırıqları hardan əldə edə bilərik? Belə bir şey deyim, 2010-cu, 2017-ci illərin olimpiada suallarının toplusunu biz o vaxtı bir hazırlamışdıq. Təhsil institutu onu çap eləmişdi. Bir jurnal, broşur şəkildə çap eləmişdi. Artıq bir 180 səhifəlik bir jurnal idi. Bax, orada var, 10-cu ildən 17-ci ilə qədər bəzi illərin, hamısı yoxdur, amma bəzi illərin tapşırıqları var. Demək olar ki, 15, 16, 17 hamısı var. Hətta onların bəzilərinin həlləri də var, cavabları da var və s. Yəni, oradan da istifadə edə bilərsiniz belə. Anladım, çox sağ ol. Buyurun. Yaxşı, başqa bir tapşırıqa gəlin baxa. 0-da 1 molyar qatılıqına. Buyurun, buyurun. Video hansı kanalda qoyulub YouTube-da? YouTube-da kimya təlim 1 yazın, bəlkə belə bir şey çıxar. Kimya, olimpiada sualları təlim 1, belə bir şey yazın və ya kimya təlim 1 yazın, belə bir şey olar. Oldu, çox sağ ol. Bəncə orada olmalıdır. Başqa bir tapşırıqa gəlin baxaq, deməli sizlə. 0,1 molyar qatılıqlı natrium asetat məhlulunda olan duzun 0,8% hidroliz edir. Məhlulun pH-ını hesablayın. Gəlin baxaq, natrium asetat, yəni CH3, COO natrium, üstə gəl H2O, alınır, CH3, özür dilerim, alınır CH3, COOH, üstə gəl natrium OH. Natrium yonlarını ixtisar eləyəndə olur, CH3, COO, mənfi, üstə gəl H2O, alınır CH3, COOH, üstə gəl OH mənfi. İndi buradan göründüyü kimi biz məhlulun pH-ni hesablamaq üçün məhlulda olan OH mənfi yonlarının qatılığını hesablamalıyıq. Qatılığını hesablamaq üçün də bizə verilibdir onun molyar qatılığı 0,1 və biz tapmalıyıq görür 0,1 molyar qatılığın nə qədər hidroliz eləyibdir. Onda yazıram 0,1 molyar əgər 100%-dirsa mən axtarıram X molyarı. Hansı ki 0 tam 1/8%-dir. Buradan gəlin hesablayaq. 0,1-i vururam 0 tam 1/8-ə və bölürəm 100-ə. Bu eləyir 18 vur 10 üstü mənfi 6. 8 vur 10 üstü mənfi 6 eləyir. Yəni göründüyü kimi nə qədər natrium asetat hidroliz eləyirsə, birin birədir də. Yəni, asetat, hidrolizə səbəb olan asetat anionlarının sayı ilə OH anionlarının sayı bərabər olacaq. Ona görə də reaksiyaya girən 8 vur 10 üstü mənfi 6 mol, molyar belə deyək, asetat ionu varsa, alınan OH da 8 vurulsun, 10 üstü mənfi 6 olacaqdır. Buradan pOH bərabərdir. pOH-ı gəlin tapaq. Deməli, 8 vur 10 üstü mənfi 6, 8 vur 10 üstü mənfi 6 və o da bərabər olacaq. Deməli,
8 tam 10'da 9'a. Buradan da pH beraber olacak. 5 tam 10'da 1'e. Şimdi ben tam hesaplayamadım. Belki de burada logaritma 8'in logaritmasını hesaplayanda yanlışlığa yol verdi. Ama mesela esas hal yolu bu şekildedir. Başka bir tane tapşırığa bakaq. Bu tapşırığın da gelen hal yolunu kısa şekilde deyək. Sizden özür istəyəcəm. Bugünkü təlimimizi biz 1 saat eləyək. Zəhmət olmasa. Sonraki, yəqin ki, növbəti bazar günü olan təlimi 1-2 saat eləyərik və bu şəkildə vaxtı uzun olar. Gəlin, bu sualın da həll yolunu bərabər müzakirə eləyək. Ondan sonra təlimimizi yekunlaşdıraq. Deməli, pH-ın qiyməti 2,82 verilibdir və 500 ml xlorid turşusu məhlunu neytrallaşdırmaq üçün neçə ml 0,5 molyar barium OH2 məhlulu sərf olunduğunu tapmalıyıq buradan. Deməli, əvvəlcə məsələnin həlli üçün, gəlin əvvəlcə 2,82 uyğun gələn əvvəlcə H müsbət ionlarının qatılığını tapmalıyıq. Ondan sonra da xlorid turşusu ilə barium hidroksidin xlorid turşusu ilə barium hidroksidin reaksiya tənliyini yazırıq. Olur barium xlor 2, üstə gəl H2O və görünür ki, burada 2H müsbət ionları ilə OH mənfi ionları neytrallaşır. Daha doğrusu 2H ilə 2OH mənfi ionları və birin birə nisbətində reaksiyaya girəcəkdir. Onda pH-ın qiymətinə görə əvvəlcə H müsbət ionlarının qatılığını tapırıq və ona uyğun olan OH ionlarının qatılığını tapırıq və bu qatılığında C bərabərdir nü bölünsün V düsturuna əsasən hansı həcm barium OH2-də olduğunu hesablayırıq. Bu tapşırığın da qiyməti olur 7,55. İndi mən sizə belə bir şey təklif edə bilərəm. İstəyirsən növbəti belə deyək də təlimimizdə istifadə olunacaq sualların mən sizə göstərirəm. Siz onları skrin eləyin və özünüz bərabər bir baxmağa çalışın və bir baxandan sonra bərabər bizim təlim verməyimizin daha faydası olar. Ona görə qısa şəkildə mən bu tapşırıqları sizə göstərim. Növbəti təlimimizdə bərabər baxarıq. Kim skrin eləyə bilməsə, bildirsin zəhmət olmasa. Sonra turşuluq və əsaslıq sabitindən danışacaq gələn dəfə. Növbəti dərsdə bir də təlimimizə həll olma hasilindən danışacağıq. Oldu müəllimlər. Yəni ki, skrin elədiniz tapşırıqları. Əgər tövsiyəm olardı ki, bir o tapşırıqlara özünüz bir baxardınız və sonra növbəti təlimimizdə onları bərabər bir araşdırardıq. Oldu, varsa sualınız buyurun. Bir şey soruşa bilərəm. Buyurun mən. pH-ın tərifi tam olaraq necə? Başa düşmədim. pH-ın yani tərifi necə idi tam olaraq?
pH hidrogen göstəricisi də tərifi demeyək, belə bir şey deyək. Yəni qiyməti onun H müsbət ionlarının qatılığının mənfi loqarifminə bərabərdir. Yəni normalda biz əgər məhlulun turşuluğunu bir ifadə eləmək istəyiriksə, orada H müsbət ionlarının qatılığından danışmalıyıq. Amma onun da o rəqəmlər 10 üstü mənfi 3, 10 üstü mənfi 5 uyğun rəqəmlər olmadığına görə onu tam ədədlərə çevirmək üçün şərti olaraq pH anlayışından istifadə edirik. pH da deməli olur H hidrogen ionlarının qatılığının mənfi loqarifmi. Oldu mənim, çox sağ olun. Oldu, sağ olun. Növbəti bazar günü görüşənə qədər. Sağ olun.